Nazirlikdən təcili açıqlama. Məktəblər yenidən bağlanacaqlar. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Öncədən təşəkkür edirəm. Təhsil Nazirliyi koronavirusa yoluxma hallarının artmasına görə məktəblərin bağlanacağı və tədrisin distant formada davam etdiriləcəyi barədə məlumatlara aydınlıq gətirir. Yeni Sabah az xəbər verir ki, Nazirliyin açıqlamasında deyilir. Məsələ ilə bağlı müvafiq qurumlar tərəfindən qərar veriləcəyi halda ictimaiyyətə açıqlanacaq. Hələlik belə bir qərar yoxdur. Qeyd edək ki, Azərbaycanda sentyabrın 22-sindən aşağı siniflərdir. Sentyabrın 29-undan isə yuxarı siniflərdə, ali məktəblərdə və orta ixtisas təhsili müəssisələrində əyani tədris bərpa olunur, deyə Təhsil Nazirliyindən bildirilir. Mərtəbi olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.